Video da çi xanım nişanlımdır. Əlbəttə ki, orada heç bir müalicə proseduru aparmıram. Mən ixtisaslı jurnalistəm və siyasi xadim kimi fəaliyyət göstərirəm. Yəni həkim deyiləm. Videonu mənim dostum stomatoloq çəkərək paylaşıb. Qeyri-adi video olduğunu hesab etmirəm, amma tənqid edənləri də normal qarşılayıram. Onu da bildirirəm ki, videonu xaricdə hansısa partiya sədri paylaşmış olsaydı, səmimiyyət göstəricisi kimi qəbul ediləcəkdi. Bizdə isə eyni şeyi qeyri-ciddi davranış batsman.